İki aydan çoxdur bu etirazlar davam edir. Orada yaşayan insanların haqq səsi hər keçən gün bir qədər də artır və əvvəllər biz daha çox dinc aksiya şəklində getdiyini şahid olurduq, amma təbii ki müdaxilələrdən sonra etiraz aksiyaçıları da daha sərt olaraq səslərini qaldırmağa başladılar. İndiki mənzərələr artıq küçələrdə etirazçıların öldürülməsi, atəş açılması, yəni vətəndaş müharibəsinə mi çevrildi bu etiraz aksiyaları, yoxsa necə? O tür görünür. Ben haftalardır sizin de kıymetinizde olduğum başka TV'lere de arz edelim ki, bu itirazdan, itiraz meselesi de aşıb onu. Çoxdan aşıb ve bu bir devrimə sarıc edir ve inqilaba sarıc edir. Vaqiyen de o cürdür. Yani belə deyim ki, eğer Güney Azərbaycanımızda silah yoxdur. Silah olsaydı, on minlər silahlı yiğitlerimiz xiyabanlardaydılar ve öz topraqlarından, şehirlerinden ve milletlerinden ve milli haklarından müdafiə edəcəkdilər. Çoxlu yerdə başlayıbdır. Xidməti vəz edeyim. Kürt bölgələrində başlayıb, Ərəb bölgələrində siz məndən yaxşı bilirsiniz, güclü bir jurnalistsiniz və Bəruç bölgələrində başlayıb, yavaş-yavaş Azərbaycanda bəzi şəhərlərinə yayılır və rejim də tam o qəsabətlə, tam qançməhli ilə, cinayətkarlıq ilə, Doşqa ilə, İzə şəhərində, Doşqa ilə və Cəvanlıqda da Cəvanlıqda siz de dediniz, Cəvanlıq şəhərində Doşqanı 2 ton maşının arxasına qoyublar. Doşqa güllələri bilirsiniz, bunlar müharibə maşınları üçün de, insan üçün de onlarla millet tarayırlar və öldürürlər. Hər halda, məncə bu dönüşü yoxdur və hər gün daha da bu şiddətləşir, hər gün daha da bu devrimə sarıc edir, inqilaba sarıc edir, hər gün daha da barış məsələsi bitir, rejimlə milletler ki var İranda, onların barışması bitir. Lazım olan fədakarlığı eləyirlər. Rejimin belə lap güvendiği insanlar, karatadilə, boksudur, tekvandodur, bunların müdirləri, xaric edilən müsabiqələrə qayıtmırlar. Futbol tim İngilistan'da, bunlar rejim bunları əliyir, bunları incəlir, zərrəcə rejimin əleyhinə vəzifini olsalar göndərməzlər. Orada İran İslam Cumhuriyyətinin marşını oxumadılar. Qızlarımız Qətərdə başlarını açdılar, bəstikbal timlərimiz. Açığın deyim, mən bir söz demişdim. Bir şərəfli jurnalistimiz gəldi Bakıdan, Təbrizdə mənim evimə, gecə yarısı gəldilər. Bir müsahibədə mən demişdim ki, bu fars faşist mulla rejiminə. Sən bir tikə ağzına qoymuşsan ki, çox-çox yekədi. Qalacaq boğazında, ya çıxatmalısan haqlarımızı verməlisən, ya səni boğacaq. Gedir ki, millətlər bu hakimiyyəti boğsunlar. Qabaqca baxın, etirazlar valilərdir. Etirazlar valilərdən aşdı. Rəisiyə deyidilər ki, rəisi, həyakun, hükumət zar rəhakun. Utan, həyələ, şərm elə, hükuməti bırax. Ondan sonra Xamneyi məsələsi qırmızı bir çizgiydi. Qırmızı bir dairə, onu da aşdı millət. Onu da açdı və Xamneyə mərc bər diktator, ölüm olsun diktatora, ölüm olsun Xamneyə, ölüm olsun İslam Cumhuriyyətinə və. Ondan sonra siz nişarilərdiniz. Xumeyni bir qədasət daşıyırdı. İllər boyu təqribən ən azı 40 il, bu rejimin 43 il ömrü var. 40 il bir kutsallıq qədasət daşıyırdı, ən azı qəbri və evi. Onun da qəbrinə hücumlar var və evini də otladılar Ərak ştatında. Durum budur. Bunun dönüşü yoxdur. Dönüşü yoxdur və yavaş yavaş millət silahlanmaya sarıc edir və şəhərlərdə, küçələrdə, xiyabanlarda silahlı mücadilə sürəcək və mən inanıram ki, yaxın gələcəkdə, neçə ayın içində bu rejim saqit olacaq və inşallah bizim də çox şərəfli, qeyrətli dəstəklərimiz var, böyüklərimiz var, abimiz, dadaşımız, böyük qadaşımız Türkiyə var. Ailəmizin bir parçası Quzey Azərbaycanımız var. Onların da mənəvi siyasi yardımlarıyla inşallah biz də millətimiz öz müqəddəratını əldə edəcək. Öz toprağına sahib çıxacaq, öz maddi və mənəvi haqlarına sahib çıxacaq və mütəcavüz düşmənləri dəf edib Azərbaycandan qovacaqlar və istədiyi hakimiyyəti də vuracaqlar. Buyurun. Siz önemli bir məqama toxundunuz. Artıq yəni geri dönülməz bir yola daxil olub. Bu artıq inqilabdır. Xüsusən də Cənubi Azərbaycanlılar artıq istədiyinə nail olacaq. Diqqətimi çəkən məqam odur ki, Molla rejimi, yəni İran hökuməti
Bir neçə gün əvvəl də açıqlama vermişdi ki, artıq vətəndaş müharibəsidir və bunu xaricdə bir sifarişlə əlaqələndirir. Sanki silahlarla sepahın qüvvələrini daha geniş şəkildə proseslərə qoşmaqla bağlı bir zəmin yaradırdı. Qarşıdakı günlərdə daha şiddətli formada müdaxilə edilə bilərmi küçəyə çıxan etirazçılara? Təbii, təbii. Baxınız, bu qabaqca Batum idi. Batum yəni zopayla vururdular. Sonra Kolt oldu. Çəkillərini görmüsünüz. Koltuğundan yıxıbla yerə döyüklər, vurublar, ağzı burnundan qan axır, gətirib koltuğundan bir metrdən vurur boğazını ya başından öldürür. Yavaş-yavaş oldu JS Klaşinkov və indi bir yol Duşka ilə taramağa başlayıblar. Və bunun cavabı olacaq, bu cavabsız qalmayacaq. Və cavablarını da verirlər, rejim də tim-tim titrir, yəni açığın deyim, son nəfəslərindədir rejim. Təbrizin bilirsiniz, ustandarını dəyişdilər. İndiyə kimi olmamışdı. Mən ömrümdə eşitməmişəm. 65 il ömrümdə İranda bir ştatın valisini ordudan qoyalar. Məxsusən sipahdan. Abidin Xorrəmiyyətlilər qoydular. Yəni Təbrizdə nizami deyil, siz əskəri. Əskəri hakimiyyət sürür. Normal hakimiyyət deyil. Ordu sanki korut eləyib və Təbrizə hakimdir və bütün Güney Azərbaycana hakimdir. Tehranı da belirlədilər. Tehranı da dünənləri Əlizə Fəxxari, Tehranın normal ustandı. Buna rağmen ki, Xamneyi Tehrandadır. Buna rağmen ki, dövlətin kabinəsi Tehrandadır. Parlament Tehrandadır. Bütün generallar, bütün rejimin hər sahədə üst düzey məsulları Tehrandadır. Onu yetəri görməyiblər. Tehranın da sivil valisini, ustandarını götürdülər və orada Əlizə Fəxxarini bir sipah generalı olaraq ora vali qoydular. Rejim qorxur. Və açığın deyim, sakit yerlərdə qoşuldular bugünlərimə eşitdiyim xəbərlərə görə. Türkmən səhrada, Qumbədə, Kabusda, Türkmən limanında da hərəkətlər başlayıb və qaşqayların içində şiddətlə mücadilə başlayıb, şəhidləri var. Baş sağlığı verirəm, xidməti vərz eləyim. Məlikan, Məlikkəndimiz, adı Məlikkəndidir, rejim xastlaşdırıb eləyib. Məlikan, Mərağanın yanında Təbrizə tabi, Şərqi Azərbaycana tabi olan bir böyük 100 minlik bir şəhərdir. Orada bir gündə şiddətli mücadilələr sürür, etirazlar sürür, tutulanlar var, 27 nəfər şəhidlərimiz də var. Durum budur, bu dönüşü yoxdur. Açığın deyim, mən həftələrdə deyirəm, bu etirazdan çıxdı, devrimə girdi və devrim və inqilabın hayveyində irəliləməkdəyik. Yaxın gələcəkdə, neçə ayın içində bu rejim tarixin zibil qabına atılacaq və açığın deyim, Yugoslaviya kimi, aynən Yugoslaviya kimi, sən Serb olasan, gələsən Krovata, Bosnu-Herzegovinliyə, İslavonliyə, Montenegrodi, Makadoniyadi, biz belə oxumuşuq tarixdə və Kozovodi, bunlara ağalıq eləyəsən, eləyənməsən, sən parçalanarsan, qalarsan 8 milyonluq Serbistan, dənizə, gölə də yolun olmaz, və Krovası səndən də nüfusu da, ərazisi də Avropa Birliyində üyəsidir və millətdə çox, nə deyərlər, ali səviyyədə yaşamaqdadır. İran deyil olacaq. İran Yugoslaviya kimi patlayacaq, oradan Bəlutistan, oradan tarixi adı Ərəbistandır. Xuzistanın tarixi adı Faslar eləyiblə Xuzistan. Oradan Ərəbistan və bu yandan da Azərbaycan, o yandan Qaşqayistan və o yandan Türkmənlər və başqa etdiklər də ehtimalən istəsələr, öz müqəddəratlarını əldə edəcəklər və Güney Azərbaycan illa ki yetər bizə. 100 il 1900-lərdəndir, 122 ildir təhqir oluruq, 122 ildir aşağılanırıq, 122 ildir tohin edirlər bizə. Ən alçaq və alçadıcı rolları teatrıda türkə verirlər, sinemada türkə verirlər. Türkü danışmaq yasaqdır. Sənin 45 milyon türk yaşayır İranda. Bir dənə ibtidai məsələsi yoxdur ki, ana dilin alfabesini öyrənə. Heç bir şey, radio fasca, televizyon fasca, media fasca, hər şey fasca. Və fas dilinin xaricdə 74 ölkədə fas dilini öyrədirlər. Tacikistana milyonlar dolar Təbrizin verdiyi vergi ilə, Təbrizin verdiyi dövlətə maliyyatla, təksinlə Tacikistana yardım edir ki, orada fas dili güclənsin və Əfqanistana. Olmaz belə, yetər. Yetər, bəsdir. Səbir daşımız çatdadı.
səbir bardağımız da dəfələr daşdı. İlla ki Güney Azərbaycan öz müqəddəratinə milləti sahib olmalıdır, istədiyi Güney Azərbaycan Cumhuriyyətini qurmalıdır və əgər hər şey millətindir, haq millətindir, əmir millətindir, söz millətindir, qərar da millətindir. Arazın o tayı, bu tayı, mən Bakıya iki müşri gəldim, soruşdular, dedim orada düşmənin qurduğu bir dikanlı tellər var. Hər zaman Azərbaycanımızın şərəfli və qeyrətli milləti istəsə, o tikanlı telləri sökər və vətəni və milləti birləşdirər. Və inanıram ki, biz həyatdaykən vətən və millət birləşəcək, 50 milyonluq dev, qəhrəman və bölgədə süper güc və dünyada sözü geçən ən azı ilk 20 ölkənin biri sayılan dünyada Azərbaycan Cumhuriyyətimiz inşallah bütövlükdə qurulacaqdır.